Salam, Qanun üçün gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqlarını izləyək. Nemət Pənahlıya 30 sutka həbs cəzası verilib. Bakıda şirkət rəhbəri 1,2 milyon dollara zirehli maşın aldı. Amerikalı keşişin azad edilməsi Türkiyə, Amerika Birləşmiş Ştatları münasibətlərini yumşaldacaqmı? Milli Azadlıq Hərəkatçısı Nemət Pənahlı dünən Nəsimi polisi tərəfindən saxlanılıb və məhkəmənin qərarı ilə 30 sutka müddətində həbs cəzası alıb. Bu barədə jurnalist Əvəz Zeynallı məlumat verib. O, gecə saatlarında bununla bağlı Facebookda yazıb. Dünən günorta saat 12:00-dan Nemət Pənahlıdan xəbər alınmayıb. Ailəsi yalnız saat 20:00-dan hadisənin fərqində olub və axtarışlara başlayıb. Bu saatlara qədər Nemət Pənahlıdan xəbər alınmayıb. Yalnız 102-yə müraciət edəndən sonra Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinin növbətçi əməkdaşı Ramin Salmanov zəng edərək Nemət Pənahlının Nəsimi rayon məhkəməsinin qərarı ilə 30 sutkalıq həbs olunduğunu və Binəqədi müvəqqəti təcridxanasına göndərildiyini deyib. Nemət Pənahlı İnzibati Xətalar Məcəlləsinin 535-ci maddəsinə görə həbs olunub. Amerikalı keşişin azad edilməsi Türkiyə-ABŞ münasibətlərini yumuşaldacaq. Ankara və Vaşinqton Amerikalı keşiş Andrew Bransonun azad edilməsi və ABŞ-ın Türkiyəyə qarşı tətbiq etdiyi sanksiyaların ləğv edilməsi barədə razılıq əldə edib. Bu barədə cümə axşamı The Washington Post qəzeti öz elektron versiyasında məlumat dərc edib. Öz növbəsində nəşrin məlumatına görə Amerika administrasiyası Branson işi ilə əlaqədar Türkiyəyə qarşı tətbiq edilmiş məhdudlaşdırıcı tədbirləri aradan qaldırmaq və bu cür yeni məhdudiyyətlər tətbiq etməmək barədə üzərinə öhdəlik götürüb. Qeyd edək ki, Türkiyə ilə Amerika Birləşmiş Ştatlarının onsuz da soyuq olan münasibətlərinin daha da korlanmasına 50 yaşlı amerikalı keşiş Andrew Branson səbəb olmuşdu. Branson Şimali Karolina ştatının Black Mountain adlı kiçik şəhərində dindar ailədə böyüyüb. Onun 7 qardaşı və bir bacısı var. Onun valideynləri Presbyterian misionerlərindəndir. Vaxtı ilə Meksika, Pakistan və Rusiyada misionerlik ediblər. Uşaqlıqda Branson xəstəlik keçirib. Həmin xəstəlik o dərəcə ağır keçib ki, hətta anası oğlunun sağalacağına ümidini itirmək həddinə çatıb. Hazırda Badamdarda sürüşmə baş verən əraziyə Bakı Şəhər İcra Hakimiyyəti başçısının müavini Eldar Əzizov və baş nazirin müavini Hacıbala Abdallov gəlib. Hər iki vəzifəli şəxs jurnalistlərə açıqlama veriblər. Hacıbala Abutalıbov açıqlamasında qeyd edib ki, bu ərazidə tikilən evlər qanunsuzdur. Yolun aşağısında restoranda sürüşür, onun fəaliyyəti dayandırılıb, çayxana da təhlükəli yerdədir. Bir evdə qəzalı vəziyyətdə olduğu üçün sökülüb, vəziyyət çox gərgindir. Bugün səhər saat 9-dan sürüşmə artıb və davam edir. Köçürülən 11 ailə öz qohumlarının evlərinə gediblər. Müvafiq qurumlar rəy versə ki, burada yaşayış mümkün deyil, hamısı söküləcək. Amma burada kompensasiyadan söhbət gedə bilməz, çünki hamısı qanunsuz tikirlərdir. Onu tikənlər də bilir. Dedilər ki, bura sürüşmə zonasıdır, amma yenə tikirdilər. 2 gün öncə tikilən divar var burada. Bakı Şəhər İcra Hakimiyyəti və Sabayıl rayon İcra Hakimiyyətinə göstəriş vermişəm ki, qanunsuz tikililər sökülsün. Heç birinin sənədi yoxdur. Ki, biz heç nəyə baxmayaraq tikirik. Bu gün də bunun arxasında bilirlər ki, tikinti olmaz, tikinti davam edir. İndi bu saat şəhər icra hakimiyyətinə və rayon icra hakimiyyətinə göstəriş verdim ki, geçsinlər onların hamısını söksünlər. Çünki heç bir sənəd yoxdur. Bu faktdır. Nəinki sənəd yoxdur. Əsas, ən böyük bəla ondadır ki, bu binaların heç birinin kanalizasiyası yoxdur. Gəlin, tələsməyək də, burada alimlər iştirak edirlər, onlar bu prosesi müşahidə edirlər və nəticədə yəqin ki, rəsmi rəy təqdim olunur. Təpənin başındakı tikillərlə bağlı bir... Onlar artıq 10 illiklərlə dayanıb, bu yeni tikillər deyil. Hər halda o vaxt onlara qərar verən adamlar da məsuliyyəti daşımalıdırlar. Və belə götürəndə yəqin ki, savadlı adamlardır. Bunlar bu landşaftı görəndə gərək götür qoy edərdilər ilk dəfə bunu burada tikməyə məqsədə uyğundur ya yox. Burada sürüşmə vaxtı ilə də olub, bundan sonra da olacaq. Buranın landşaftı belədir. Bakıda şirkət rəhbəri 1,2 dollara zirehli maşın alıb. Baku Steel Company MMC-nin müşahidə şurasının sədri Rasim Məmmədov özünə 1 milyon dollar dəyərində avtomobil alıb.
Bahalı avtomobil kolleksiyası olan Rasim Məmmədov qiyməti 1,2 milyon dollar olan Mercedes G63 AMG İnkıs maşını gətizdirib. Bu maşının bir özəlliyi də onun zirehli avtomobillər kateqoriyasına aid olmasındadır. Baku Steel Company MMC-nin müşahidə şurasının sədri avtomobilinə 10AH784 dövlət qeydiyyat nişanını sifariş edib. İş adamının bahalı avtomobillər kolleksiyasında olan maşınların hamısının nömrəsi 784-dür. Real partiyasının rəsmisi Xalid Bağırov açıqlama verərkən bildirib ki, Azərbaycanda peşəkar siyasətçi, peşəkar hüquqşünas və jurnalist yoxdur. Kanunçı olaraq media eksperti Arif Əliyevdən Xalid Bağırovun fikirlərinə münasibət öyrəndik. Bizdə peşəkar jurnalist də var, siyasətçi də var, hüquqşünas da var. Bəlkə o nəzərdə tutur ki, bu şəxslərin fəaliyyət göstərməli olduqları mühit, əlbəttə bu mühit özü peşəkarlıqdan xeyli dərəcə uzaqdır da, yəni peşəkarlığa uyğunluqdan. Amma biz onu söyləyə bilmərik ki, Azərbaycanda həm hüquq də həm digər sahələrdə peşəkar şəxslərimizə sözsüz ki, var. Təəssüf ki, onlar hakim mövqedə deyirlər, bu başqa məsələ, amma onlar mövcuddurlar. Paytaxt sakinləri necə düşünür? Azərbaycanda peşəkar hüquqşünas, siyasətçi və jurnalist varmı? Azərbaycanda peşəkar jurnalist, hüquqşünas və siyasətçi varmı? Mənim fikrimcə hal-hazırda Azərbaycanda peşəkar jurnalist olaraq çox zəif səviyyələrdə qalmışıq. O qədər də inkişaf elətdirə bilməmişik. Qalanlar da müəyyən dövrdən yaşamış yaşlı insanlardır. Yəni, olanlara da lazım olan insanlara da o qədər də yer açılmır ki, geçsin. Yəni, savadlı insanlara da yer açılmır. Hal-hazırda problem həmən problemdir. Mənim fikrimcə, yəni, var. Olmağına var. İndi pisə görə yaxşını da haqqını tapdalamaq olmaz. Prosta ki, yəni ki, o, belə deyək də, sürü psixologiyasına görə yaxşı da nə qədər çox jurnalist varsa, nə qədər çox hüquqşünas varsa, onların bir 70-80 faizi mən bilən, yəni pisdir, yəni peşəkar deyil də, belə deyək, pis deməyək, xarakteri indi önəmli deyil. Peşəkar deyil, nəyə görə? Çünki hamı sistemə uyğun getməyə çalışır. Sistem nəyə tələb edirsə, onu yazmağa çalışırlar. Belə deyək, bəlkə də onların hamısı yaxşı peşəkar ola bilərdilər, əgər Azərbaycan indiki vəziyyətdə olmasaydı. Amma təəssüf ki, mənim fikirlərim yəni bu qədər. Yəni məncə bu dəqiqə yoxdur. Yəni var, amma o qədər deyil. Yəni dediyim kimi sistem. Yəni sistemdə sizcə indi özdə indi Bakı Dövlət Universitetinin Azərbaycanın ən birinci universitetinin yaxınlığındayıq. Yəni jurnalistika fakültəsi də var burada, hüquqşünaslıq da var və digər təbii ki, politologiya da var. Ən birinci universitetdə özüm də burada təhsil almışam. Yəni burdakı təhsil bir dənə sabah qruplarını çıxmaq şərti ilə bərbad vəziyyətdədirsə başqa universitetlərdə olan vəziyyəti heç yəni fikirləşə bilmirəm. Yəni hər şey təhsildən başlayır. Peşəkarlıq da təhsildən başlayır. Təhsil yoxdur. Hamı sadəcə rüşvətə yönəlib. Hamı sadəcə nəsə almaq istəyir. Təhsil yoxdursa deməli peşəkarlıq yoxdur. Peşəkarlıq yoxdursa deməli bir ölkənin gələcəyi ola bilməz. Biraz peşəkar olan gənclər ancaq xaricə üst tutur, özün də bildiyi kimi, yəni sən məndən yaxşı bilirsən və ya gedirlər bir dəfəlik orada mühacirə həyatı yaşayırlar, ya da ki gedirlər elə götürək, heç jurnalisti, politologu o tərəfə qoyaq. Lütfizadə, nə oldu? O boyda alim idi. Qalar deyil Azərbaycanda da, qala birdi, yox. Nəyə görə? Çünki o, oradakı şərait ona heç vaxt burada yaradılmazdı. Günahkar sistemdir, günahkar onlara heç bir şəraitin yaradılmamasıdır. Bu dəqiqə mənim özümə də heç bir şərait yaradılmır, sənin özü və. Yəni, istəyir jurnalist ol, istəyir politolog yəni, bitirmiş ol, istəyir hüquqşünas ol, sənə bu ölkədə əgər ya daydan yoxdursa, ya da ki, yaxşı bir pulun yoxdursa, heç bir şərait yaradılmayacaq. Yəni, olur ha, demirəm, mində bir olur. Yəni, gərək 700 bal yığasan, adanı bitirəsən, nə bilmək, da başın kitabdan ayrılmayaq ki, nəsə bir 1000 manat, 2000 manatlıq bir işdə işləyə biləsən. Budur yəni, başqa bir yolu yoxdur. Var, amma təkcə jurnalist var. Nə siyasətçi var, nə politolog var. Jurnalistlərin də çoxu, bəziləri var, 80% qorxu altında dövləti yataqlanmaq üçün yazır. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə. Salamat qalın.